Alman bestekarı Bach, organ ve klavesinin virtuoz ifaçısı, müəllim, barokko dövrünün parlak nümayəndəsidir. Bach, mindən çox əsərin müəllifidir. Yaxşı temperasiyalı klavir, Bach'ın klavir üçün bəstələdiyi 2 ciltli 48 prelüd və fugadan ibarət piyeslər silsiləsidir. Hər cilt 24 tonallığın xromatik ardıcıllığı ilə verilmiş 24 əsərdən ibarətdir. Yaxşı temperasiyalı klavir musiqi sənətinin ən yüksək nailiyyətlərindən biridir. İfa edəcəyim 1-ci cilddən 17-ci prelüd ya bemol major tonallığındadır. 4-3 sadə ölçüdədir. Tempi allegro scherzo-dur. İfası enerjili, bayram sayağı, gümrah əhval ruhiyyədədir. Xarakteri möhtəşəm və əzəmətlidir. Mövzusu səmimi və açıqdır. Həcmi 44 xanədən ibarətdir. Melodiya qırıq arpeciyalarla başlayır, müşayiət qırıq arpeciyalarla davam edir. Bayram sayağı həlimdir. Tempi moderatodur. Orta tempdə ifa olunur. Fuqanın mövzusu lakonikdir. 2 xanədən qısadır. Mövzu tək səsdə eşidildikdən sonra dərhal bas səsində cavab səslənir. Mövzu bütün səslərdə eşidildikdən sonra ekspozisiya hissəsi tamamlanır. Intermediyalar xasdır.